Azərbaycanda daha bir nəfəri ildırım vurub. RTV Qafqaz İnfo Esnadan xəbər verir ki, növbəti bədbəxt hadisə Gəncədə baş verib. Belə ki, şəhərin Həsən Əliyev küçəsində 24 yaşlı Quliyevi ildırım vurub. O ağır halda xəstəxanaya çatdırılıb. Faktla bağlı araşdırma aparılır. Qeyd edək ki, dünən Tovuzda da 14 yaşlı Səbuhi Abdullazadəni ildırım vuraraq öldürüb.